Qazi Mustafa Kemal Atatürk deyir ki, kazanılan zəfərlərin daim olması ancaq təhsil ordusu ilə mümkündür. Gecəniz xeyir. Efirdə 24 saatdır. Baku TV-nin studiyasında Xəyal Orucuoğludur. Başlayaq anonslardan. Rusiya Xarici İşlər Nazirliyindən erməni jurnalistin təxribatçı suallarına tutarlı cavabımız olacaq. Birazdan təqdim edəcəyik. Məktəblərdə dini dərslər tədris oluna bilərmi? Elm və Təhsil Nazirindən açıqlama olacaq. Bundan savayı paklanmanın ikinci saatına keçid zamanı mesaj aldığımızda bizdən növbəti saatında ödənişi tutulur mu? Bax, bu suala da birlikdə cavab axtaracaq. Özünü son vaxtlar demokratiya mücəssəməsi kimi dünyaya sırayan Fransa əsl üzünü indi daha çox göstərməyə başlayıb. Məsələlərə ya mən deyəni deməlisən, ya da mənə düşməzsən prinsipilə yanaşan rəsmi Paris, ölkəsinə üz tutan azad fikirli şəxslərin sanki silsilə həbsinə start verib. Özdə elə-belə adamları saxlamır. Bir müddət əvvəl Telegram sosial şəbəkəsinin təsisçisi Pavel Durovu saxlamışdı. İndi də o boyda Afrikanın və orada yaşayan xalqların hüquqları uğrunda mübarizə aparan şəxsi Kemi Sebanı həbs ediblər. Əlbəttə, onun Bakıdan gedəndən qısa müddət sonra həbs edilməsi bizi də narahat etməyə bilməzdi. Azərbaycanın Xarici İşlər Nazirinin sözçüsü Ayxan Hacızadə hər iki şəxsin həbsi ilə bağlı medianın suallarını cavablandırıb. Eşidək. Telegram sosial şəbəkəsinin təsisçisi Pavel Durovun və Afrika xalqlarının hüquqları uğrunda mübarizə aparan şəxs kimi tanınan Kemi Sebanın Fransa hüquq mühafizə orqanları tərəfindən saxlanılması və onlar barəsində həbs qəti imkan tədbirinin seçilməsi Fransada fundamental insan hüquqlarının pozuntusudur. Bu şəxslərin siyasi əqidəsinə və fikirlərinə görə təqib olunması qəbul edilməzdir. Fransa tərəfi adiyyəti istintaqı tam şəffaf və ədalətli şəkildə aparmalı və beynəlxalq ictimaiyyət müvafiq olaraq məlumatlandırılmalıdır. Hesab edirik ki, Fransada siyasi motivli bu kimi həbslər Avropa İttifaqı, Avropa Şurası və Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının aidiyyəti qurumları tərəfindən araşdırılmalı, müvafiq qiymət verilməlidir. Bugün, yəni çərşənbə günü Rusiya Xarici İşlər Nazirliyində ənənəvi həftəlik briefing keçirilib. Rusiya Xarici Siyasət İdarəsinin sözçüsü Maria Zaxarova ölkəsinin beynəlxalq və regional diplomatiyası ilə bağlı açıqlamalar verib. Briefing sonunda Zaxarova jurnalistlərin də suallarını cavablandırıb. Erməni media mənsubları bu dəfə də ənənəvi təxribatçı sualları ilə yadda qalıblar. Onlar güya Azərbaycan Xankəndidə kütləvi şəkildə yaşayış binalarını 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərinə aid güya yaşayış yerlərini söküblər. Rusiya tərəfi bununla bağlı nə deyə bilər? Deyə soruşublar. Görək, Zaxarovanın cavabı nə olub? Речь идет, насколько я понимаю, о территории Азербайджана. Xankəndi Azərbaycan ərazisidir. Anladığım qədər burada söhbət Azərbaycan ərazilərindən gedir. Orada bu ölkənin qanunları işləyir. Bu birincisi. İkincisi isə əgər burada söhbət mədəni abidələrdən gedirsə, bununla məşğul olan beynəlxalq təşkilatlar var. Onlara müraciət edilə bilər. UNESCO var. Ölkələrlə müxtəlif istiqamətlərdə əməkdaşlıq edir. Bu sual dəqiq bizə ünvanlanmamalıdır. Действуют страны по разным направлениям, поэтому это тоже точно не к нам вопрос. Əvvələ o erməni həmkarıma cavab olaraq deyim ki, əcəb edirik. Nəyi sökürük, nəyi tikirik özümüz bilərik. İkincisi, Azərbaycan heç vaxt tarixi əhəmiyyəti olan heç bir tikiliyə indiyə qədər toxunmayıb. Özünüzlə bizi səhv salmayın. Ümumiyyətlə, bu sual niyə Rusiya Xarici İşlər Nazirinə verilsin ki, necə ki, Zaxarova da bunu soruşdu ki, niyə bizdən soruşursunuz bunu? Bu, Azərbaycanın suveren ərazisidir və bu sualın cavabını ancaq Azərbaycana ünvanlamaq olar. Hər halda təsəvvür edin ki, Amerikada, misal üçün, qasırğa ilə bağlı Rusiya Xarici İşlər Nazirinə soruşursan ki, qasırğanın fəsadları niyə hələ də aradan qaldırılmayıb? Yəni, buna Rusiya Xarici İşlər Naziri nə cavab verə bilər? Bilmirəm, hər halda sual bununla da yekunlaşmayıb, yeri gəlmişkən, təxribatçı suallar bununla da bitməyib, yəni bitsə dərd yar idi. Erməni jurnalist bir də Maria Zaxarovadan Azərbaycanın Qarabağ bölgəsini könüllü olaraq tərk etmiş ermənilərin geri qayıtması ilə bağlı sualını da ünvanlayıblar və elə bil bunları burada kimsə məcbur yola salıb ya da arxalarınca elçi getməliydik. Görək, Zaxarova bu suala nə cavab verib? Возможность для возвращения имелась.
Azərbaycan Qarabağ ermənilərinin reinteqrasiyası üçün bütün imkanları yaradıb. Biz dəfələrlə Bakının əhalinin geri qayıtmasına yönəlmiş konstruktiv addımlarını vurğulamışıq. Qayıtmaq imkanı var idi. İndi də var. Sadəcə bu fürsətdən istifadə etmək lazımdır. Bəs rəsmi İrəvan insanların geri qayıtması üçün nəsə edibmi? Əksinə, rəsmi İrəvan insanların oradan çıxması üçün bir təxribat bir növ hazırlamışdı və onları oradan çıxartdı. İndi də müəyyən siyasi arenalarda bax, bu cür populist çıxışlarla, bu cür yanaşmalarla güya Azərbaycan əleyhinə müəyyən bir fikir formalaşdırmağa çalışır, amma keçməz təbii ki. Davam edirik, 24 saata baxırsınız. Azərbaycanda məktəblərdə din tədris oluna bilərmi? Söhbət təbii ki, orta məktəblərdən gedir. Ara sıra bu tipli suallara və mövzulara tez-tez rast gəlirik. Bu suala bu dəfə Elm və Təhsil Naziri Emin Əmrullayev cavab verib. Görə nazirin sözü gedən mövzuya münasibəti necə olub? Azərbaycan təhsilində dünyəvi təhsil və din haqqında təhsil, yəni modeli üzərində biz davam edirik. Yəni biz ayrı-ayrı dinlər haqqında Azərbaycan Respublikası vətəndaşlarına müxtəlif məlumatlar, biliklər ötürülür. Bu isə həyat bilgisi dərsi, həyat bilgisi fənni çərçivəsində ayrı-ayrı standartlarda öz əksini tapıb. Amma eyni zamanda da digər önəmli məsələ, çünki bir məsələ dərsliklər və standartlardır, ikinci məsələ sinif otağında müəllimin fəaliyyəti və onun uşaqlar olan ünsiyyətidir. Buna bir qədər nəzarət etmək daha çətindir. Çünki sinif otağının qapısı bağlıdır və eyni anda 70 minə yaxın belə deyək, sinifdə tədris baş verir hər gün. Ona görə çox önəmli məsələ burada valideynlərin və ictimaiyyətin də ictimai nəzarətində olması olduqca vacibdir ki, sinif otağlarında dini təhsil və ya dini təhsil adı altında nə baş verə bilərsə, bununla bağlı dövlətin müvafiq qaydada təbii ki, xəbər olmalıdır və bu məsələlərdə hər hansı bir şəkildə biz Azərbaycan məktəblərinin bu və ya digər şəkildə və ya bu və ya digər niyyətə xidmət edən dini, belə deyək, mesajlarla, yəni məktəb yalnız dövlət standartlarını tədris edən bir yerdir və bunu istəyirdim, xüsusilə olayım ki, tədris Azərbaycan məktəblərində ayrı-ayrı şəxslərin şəxsi fikirləri əsasında yox, məhz dövlətin müəyyən etdiyi standartlar əsasında aparılır və aparılmalıdır. Bugün bir pis xəbər də aldıq. Qara xəbər deyirlər el arasında. İnsan yaxınını, sevdiyini, dəyər verdiyi birini itirəndə məhz onu belə təsvir edirlər bədii ədəbiyyatlarda. Azərbaycan üçün mübariz İbrahimov kimi qəhrəman oğul yetişdirən ata Ağakərim İbrahimov vəfat etdi. Oktyabrın 6-sı səhər saatlarında Ağakərim İbrahimov ağır vəziyyətdə Biləsuvar rayon mərkəzi xəstəxanasına təcili tibbi yardım vasitəsilə hospitalizasiya olundu. Dərhal bütün zəruri reanimasyon tədbirlər həyata keçirildi. Lakin göstərilən bütün tibbi yardımlara və həkimlərin çoxsaylı səylərinə baxmayaraq Ağakərim İbrahimovun həyatını xilas etmək mümkün olmayıb. O, Biləsuvar rayonunun Əliyabad kəndində torpağa tapşırılıb. Nur içində yatsın, Allah rəhmət eləsin. Deyirlər ki, xeyirlə şər qardaşdır. Son günlər sosial şəbəkələrdə maraqlı bir video paylaşılıb, yəqin siz də izləmişsiniz. Antiterror tədbirləri yekunlaşdırılandan sonra hərbçilərimizdən biri deyir ki, bəs sabah sən demə mənim toyumdur və icazənizlə mən gedim. Sən demə hərbçi bəyimiz toyunun son saatlarına qədər vətənə olan borcunu layiqincə yerinə yetirib, sonra öz şad gününü keçirmək istəyib. Bəli, söhbət antiterror əməliyyatlarından çıxıb, öz toyuna gələn qəhrəmanımızdan Cəfər Cəfərovdan gedir. Əməkdaşlarımız onun valideynlərinin yaşadığı ünvanda olublar. Toydan ekskluziv görüntülər də əldə etmişik. Gəlin, sujet izləyək. Bugün bizim Cəfərin toyudur. Deməyin, öz toyuna gedəcək. Amma Cəfər, mən deyim ki, bəlkə bu dünyada ən xoşbəxt Həmin günü düzündür bir valideyn ki, mənə çətin idi. Toyuydu bu müharibədə idi, cəmaat gəlmişdi, yox idi. Bilmədim dayandırayım mı, toy ləğv eləyim mi. Elə bir qız evində toyuydu.
Bizden iki gün kabak idi onlar da toy. Bunun üst toyunda biz de vatanayı payladık, biz bilmedik. Geldi başladı antiterror ameliyatı. Herhalde bu toy kaldı belə. Bakın, tesadüfe bak, toya bakın. Zəfər dünən ana vatanımız Azərbaycan bayrağı tutuldu. Dünən döyüşdüm, bugün de toy. Bu videoda çıxanda düzü həyəcanlandım, bilmədim, sevindim, ağladım. Ki, yani ki, mənim oğlum oradan itər fəxirlə hərəkət edir, fəxirlə durur. Gələndə elə hər formada gəldi. Ondan sonra da rəyini dəyişdi, bəy paltarını giyindi. Şükür bugünkü günə. Təsəvvür edirəm, biz nə vəziyyətdə olardıq? Toydu, özü yoxdur. Mən nə bileyim, indi müharibədir də, hər şey ola bilər. İndi mən nə hiss keçirirdim, onu bir Allah bilir. Elə mənlə də barabar hamı, yaxınları, qardaşı, bacısı, qohum, əqrəbi hamı. Mənim başımı qatırdılar, danışırdılar, gülürdülər ki, mən pis olmuyum. Özü demişdi, dayandırım. Mən də elə ümidim üzmədim Allahdan, dayandırmadım. O da qismatdan gəldi, toy günü. Gəldi gözümə inanmadım. Bir döyüşçü kimi, borcunu getdi yerinə getirdi. Bu əlbət ki, mənim üçün böyük şeydir. Heç vaxt unutmaram onu. Heç vaxt gözümün qabağından getmir o. 2017-dən hərbiyə qəbul oldu, getdi da. Ondan sonra Tozda iştirak edildi, Tozda elə bil oldu. Sonra Qazaqda oldu. Sonra müharibə başlayanda 44 günlük müharibəyə yollandı. Vətənə borcudur, indi xidmətdə. Nə gözəl, həm onun qarşısına qoyduğu döyüşçü vəzifəsi, həm də toyla bağlı bütün nəticələr müsbət sonluqla yekunlaşdı. Çox sevindirici bir məlumat, çox gözəl bir sujet izləmiş olduq. Bu igid, qəhrəman qardaşımıza bir ömür xoşbəxtlik arzuluyuruq öz həyat yoldaşı ilə birgə. Davam edirik. Lənkəranın icra başçısına qarşı sui-qəsdə cəhd edən şəxs hakim qarşısına çıxıb. Bəhruz Əsgərov barəsində olan iclas Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilib. Görə məhkəmənin ilk iclasında şübhəli şəxs daha hansı cinayətlərə görə mühakim edilib? Baxaq. Lənkəran icra başçısı Talih Qaraşova sui-qəsdə cəhddə təqsirləndirilən Bəhruz Əsgərovun cinayət işi üzrə ilk məhkəmə hazırlıq iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbu Hüseynovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilənin anket məlumatları dəqiqləşdirilib. Bəhruz Əsgərov şifahi vəsatətlə çıxış edərək saxlanıldığı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Təcrizxanasından Bakı İstintaq Təcrizxanasına köçürülməsini istəyib. Məhkəmə onun vəsatətini təmin edib. Daha sonra Bəhruz Əsgərov barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilmədən cinayət işinin məhkəmə baxışına verilməsi ilə bağlı qərar qəbul edilib. Bəhruz Əsgərova cinayət məcəlləsinin qabaqcadan əlbir olan bir qrup şəxs halında milli, irqi, dini, ədavət və düşmənçilik zəminində təkrar adam öldürməyə hazırlıq, odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə terror aktı törətməyə hazırlıq, terrorçuluqla əlaqədar təlim keçməyə hazırlıq, dövlət xadiminin həyatına sui-qəsd etməyə hazırlıq, dövlətin konstitusiya quruluşunu zorla dəyişdirilməsinə yönələn hazırlıq hərəkətləri maddələri ilə ittiham irəli sürülüb. İstintaqla müəyyən edilib ki, Bəhruz Əsgərov Respublikanın müxtəlif rayonlarında yaşayan şəxsləri gizli əlaqəyə cəlb edərək, onlara Lənkəran şəhər icra hakimiyyətinin başçısının həyatına sui-qəsd təşkil olunması barədə tapşırıqlar verib. Həmçinin Əsgərovun əlaqəsində olan şəxslərə Azərbaycanın bəzi rayonlarında fərdi qaydada ingilis dili müəllimi kimi fəaliyyət göstərən xarici ölkə vətəndaşına qarşı sui-qəsd həyata keçirməyi tapşırması da təsbit edilib. Keçirilmiş kompleks əməliyyat istintaq tədbirləri nəticəsində Bəhruz Əsgərovun tutularaq cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunub, məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Eyni zamanda müəyyənləşdirilib ki, Əsgərov sövdələşərək əlaqə yaratdığı şəxslərin xarici dövlətin ərazisində hərbi təlimlər keçməsini təşkil etməyi planlaşdırmış, lakin Dövlət Təhlükəsizlik Xidməti tərəfindən görülən tədbirlərin nəticəsində bu cinayət əməllərini həyata keçirə bilməyib. Onun barəsində irəli sürülən ittiham üzrə materiallar toplanaraq baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Davam edirik. Son günlər sürücülər arasında parklanma ilə bağlı bir çaşqınlıq yaranıb desək yanılmarıq. Sürücülər avtomobillərini park edərkən SMS göndərdikdən sonra onlara saatın tamamına yaxın növbəti bildiriş gəlir ki, sizin parklanma saatınız ikinci saata keçir. Bu isə işini bu müddət ərzində yekunlaşdıran şəxslərdə belə bir sual yaradır ki, parklanma müddəti bir saatə keçməyibsə,
yəni saatın tamamına yaxın gələn növbəti bildirişdən sonra digər saatında pulu çıxılırmı? Yəni ikinci saatında pulu çıxılacaq mı onlardan? Əməkdaşlarımız bax bu mövzunun üzərində işləyiblər, düz nöqtəsinə qədər araşdırıblar, dəqiqliyinə görək ikinci saatında pulu məhz bu bildirişdən sonra çıxılırmı? Baxaq. Parklama məntəqələrində sürücülər avtomobillərini park etdikdən sonra SMS vasitəsilə ödəniş edirlər. Bir saatin tamamına az qalmış isə sürücülərə onların parking müddətinin ikinci saata keçməsi ilə bağlı bildiriş gəlir. Bəzən bu bildiriş bir qədər tez gəlir. Yəni parklama müddətinin təxminən 45-50-ci dəqiqəsində bildiriş gəlir. Bəzi sürücülər elə hesab edirlər ki, həmin bildiriş gələn kimi onların belə deyə parking müddəti artıq ikinci saata keçir. Bunun reallığı nə dərəcədə əks etdirdiyini öyrənməyə çalışacağıq. Avtomobilimizi müəyyən olunmuş parking yerində saxladıq və SMS kodunu göndərdik. İndi görək, həmin mesaj bildirişi bizə neçənci dəqiqədə gələcək və həmin bildiriş gələn zaman artıq bizdən belə deyə ikinci saatın ödənişi çıxılacaq mı, yoxsa yox? Parklama müddətinin bir saatinin tamam olmasına təxminən 10 dəqiqə qalmış ikinci saata keçid haqqında bildiriş gəldi. İndi isə parklamanı sonlandıracağıq. Görək bizdən bir saatin yoxsa iki saatin pulun çıxacaqlar. İkinci saatə keçid haqqında bildiriş gəldikdən sonra parkingimizi sonlandırdıq. Balansımızdan isə şəhərin mərkəzi hissəsində müəyyən olunmuş tariflərə uyğun olaraq 1 manat vəsait çıxıldı. Bu isə o deməkdir ki, ikinci saatə keçid haqqında bildiriş gəldikdən sonra ödəniş hələ ki ikinci saatə keçmir. Bir saatin tamamından sonra keçir. Bu bildiriş isə sadəcə sürücüləri xəbərdar etmək məqsədi daşıyır. Məsələ ilə bağlı Yerüstü Nəqliyyat Agentliyinə də müraciət etdik. Qurumdan bildirildi ki, parklamanın növbəti saatına keçməzdən 10 dəqiqə əvvəl vətəndaşlara xəbərdarlıq mesajı göndərilir. Ödəniş isə növbəti saatə keçəndən sonra hesablanır. Proqram bu dəfə deyəsən yaxşı işlədi. Bir müddət əvvəl belə bir material da təqdim eləmişdik, xatırlayırsınızsa. Deməli, vətəndaş son yazıb göndərib, amma o sonlandırmır. Üstündə bir saat keçir, yenə son yazıb göndərir, yenə sonlandırmır. Belə bir texniki problem də yaşanmışdır. Hər halda elə bu materiallardan, bu cür xəbərlərdən sonra əməkdaşlarımız belə bir sujeti işləməyə lüzum görüblər və işləyiblər. Gördüyünüz kimi 10 dəqiqə qalmış SMS göndərilir ki, növbəti saata keçirsiniz. Siz o 10 dəqiqə müddətində, yəni saat tamamlanana qədər işinizi yekunlaşdırıb avtomobilinizi park yerindən çıxartsanız, sizdən elə həmin saatın ödənişi çıxılacaq, yəni ikinci saatın ödənişi çıxılmayacaq. Bir neçə gün əvvəl Qazaxda dönərdən zəhərlənmə ehtimalı ilə xəstəxanalıq olan tələbələr haqqında da sizə məlumat vermişdik. İndi də Tovuzda kütləvi zəhərlənmə baş verib. Hadisə rayonun Qovlar şəhərində qeydə alınıb. Dönər sifariş verən gənclər qidanı qəbul etdikdən sonra hiss ediblər ki, nəsə yaxşı deyirlər. Görək, sonra nə olub, özləri danışıblar. Həmin şəxslər xəstəxanaya yerləşdirilib və səbəbini də həkimlər izah ediblər. Gəlin baxaq. Dönər yemişdik saat 8 iradələrində, saat 1-dən başladıq narahat olmağa. Yəni, yəndən bir neçə saat sonra ürək bulantısı falan baş verdi. Yəni, ondan sonra çox narahat olduq. Toyuq dönəri idi. Yaxın rəfiqəmlə bir yerdə yemişdik, onda deyin, əlamətlər baş verdi deyə bildik ki, zəhərlənmişik. Dayana bilməyəndə təcili yardıma xəbərdarlıq elədik. Sifariş vermişdik, dönərdən zəhərlənmişik. 3-4 saatdan sonra narahatçılığımız başladı. Sonra güclənməyə başladı narahatçılığımız. Həkimə müraciət elədik. Bəli, skoriyə zəng elədik, sonra həkimə getdik. 14-15 oktyabr 2024-cü il tarixlərində müxtəlif saatlarda ümumilikdə 21 nəfər olmaqla qida zəhərlənmə şübhəsi ilə Tovuz rayon Mərkəzi Xəstəxanasının təcil yardım şöbəsinə hospitalizasiya olunub. Onların hər birinə zəruri tibbi xidmətlər göstərilib. Hazırda xəstəxananın yolxuc xəstəliklər şöbəsində 7 nəfərin müalicəsi davam etdirilir. Vəziyyətləri qanayətbaş qiymətləndirilir. Digər şəxslər isə ambulator müalicə üçün evə buraxılıb. İndi bilmirəm, burada gənclər hansı dönərdən sifariş veriblər, amma mütəxəssislərin fikrincə daha çox bu cür zəhərlənmə halları
toyuq dönərində daha çox rast gəlinir. Yəni, toyuq ətində zəhərlənməyə meyillilik, yəni mal ətinə nisbətdə daha çoxdur. Yəni, gün ərzində o bişir, nə bilim, üzərində yağ filan və bu kimi hallar onun zəhərlənmə ehtimalını daha da gücləndirir. Ona görə də bu nüansa da diqqət etməyimizdə müəyyən fayda var. Artıq tarix 17 oktyabr göstərir və biz Vətən müharibəsinin 21-ci günündəyik. 4 il əvvəl bu günlərdə daha bir rayonumuzun azad olunması xəbərini müjdəsini aldıq. Hər kəs bu xəbəri böyük bir coşku və sevinclə qarşıladı. 4 il əvvəl daha nələr yaşandı, nə ilə yadda qaldı? Gəlin 44 günlük zəfər yolunun 21-ci gününə nəzər salaq. İçindeydi. Eli elime değdi. O kadar kötüydü ki. 17 oktyabr 2020 yıl. 30 ilin qisasını almağa çıxdığımız ölüm qalım savaşının 21-ci günü. Humanitar ateşkəsinin arxasında gizlənən Ermənistan terror və hərbi cinayətlərini davam etdirir. Gəncəyə Skat Elbrus taktiki ballistik raketlər indirilir. Azərbaycanın ikinci böyük şəhərinə üçüncü dəfə dəhşətli hücum ciddi sayda mülki insanların itkisinə səbəb olur. Dördü qadın, üçü uşaq olmaqla 13 nəfər həlak olur, 20-si qadın, 5-i az yaşlı olmaqla 52 nəfər xəsarət alır, 2 uşaq dağıntılar altında itkin düşür. Düşmən həmin saatlarda Mingəçevir su elektrik stansiyasında hədəf alır. Ancaq raketlər ordumuzun hərbi hava hücumundan müdafiə qüvvələri tərəfindən zərərsizləşdirilir. Səhər saatlarından başlayaraq isə Tərtər, Ağdam, Bərdə və Ağcabədə atəş tutulur. Ağcabədinin Arazbar kənd sakini yaşadığı evin həyətinə top mərmisinin düşməsi nəticəsində yaralanır. Ancaq xalqımız heç bir təxribatdan qorxmur. İstənilən hücumun qarşısında mərd-mərdanə dayanıb, torpaqlarımızın azad olunması uğrunda aparılan hərbi əməliyyatların məntiqi sonluğa dək davam etdirilməsini istəyir və tələb edir. Azərbaycan əhalisi qan görəndə qorxmuyor. Qan görəndə naborat qızışıyor. Qəhrəman ordumuz isə düşmənin xain hücumu nəticəsində həlak olan şəhidlərimizin qisasını məhz döyüş meydanında alır. Bunu Prezident İlham Əliyev də həmin gün xalqa müraciətində qeyd edir. Bizim öz yolumuz var, bizim öz amalımız var və bu amal ətrafında bütün Azərbaycan xalqı birləşib və bütün Azərbaycan xalqı həmrəylik vətənpərvərlik göstərir. Gedən döyüşlərdə müzəffər Azərbaycan ordusu düşmənləri bizim torpağımızdan qovur və qovacaqdır. Və mən demişəm ki, öz xoşu ilə bizim torpaqlarımızdan çıxmasalar, biz onları iti qovan kimi qovacaq və qovuruq. Və hər gün müzəffər Azərbaycan ordusu yeni strateji məntəqələri, yeni yüksəklikləri, yeni yaşayış məntəqələrini işğalçılardan azad edir. Bizim qisasımız döyüş meydanındadır. Dövlət başçısı xalqa müraciətində ordumuzun işğaldan azad etdiyi yaşayış məntəqələrinin adını da açıqlayır. Füzuli rayonunun aşağıdakı yaşayış məntəqələri işğalçılardan azad edilib. Qoç Əhmədli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmədli kəndi, Musabəyli kəndi, İşıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Cənab Ali Başkomandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Qarabağ Azərbaycandır! Savaşın 21-ci günü.
Qoşunlarımız əvvəlcədən hazırlanan müdafiə hədlərini yararaq düşməni tutduğu mövqelərdən qaçmağa məcbur edir. Ordumuz əhəmiyyətli istiqamətlərdə əlverişli yüksəklikləri tutur. Düşmənin xeyli sayda canlı qüvvəsi və hərbi texnikası məhv edilir. Cəbrayılın işğaldan azad edilən Çaxırlı və Mahmudlu sərhəd zastavalar üzərində Ali Baş Komandanın tapşırığı ilə dövlət bayrağımız ucaldılır. Həmin gün həmçinin Ermənistan ordusunun S-300 Zenit raket kompleksi, Cəbrayıran istiqamətində bölmələrimizin mövqelərinə hava zərbələri endirməyə cəhd edən Su-25 təyyarəsi, o cümlədən yanacaq sürtkü materialları və döyüş sursat ambarları, 3 ədəd Tor-M2KM Zenit raket kompleksi, 1 ədəd BM-21 qrad yaylı atəşli reaktiv sistemi, S-125 Zenit raket kompleksləri darmadağın edilir. Təbii ki, düşməni işğal etdiyi ərazilərdən iti qovan kimi qovan qəhrəmanlarımızın əməyi də dövlət başçısı tərəfindən yüksək qiymətləndirilir. Xüsusi təyinatlı qüvvələrin komandanı General-Mayor Hikmət Mirzəyevə Prezident İlham Əliyevin sərəncamı ilə General-Leytenant Ali Hərbi rütbəsi verilir. Biz bu sujetimizdə zəfərlə, qələbə ilə yanaşı, həm də erməni terrorunun acı və həyatsız üzünü görmüş olduq. Belə gəldik çıxdıq daha bir 24 saatın sonuna. Eyni zamanda yeni bir 24 saat da başlayır. Xəbər təqdimatçınız Xəyal Orucoğlu idi. Sabah eyni vaxtda görüşmək ümidilə. Hələlik.